Rusiya prezidenti Vladimir Putin təhlükəsizliyin zəmanəti mövzusunda danışıqlara hazırdır. Müvafiq açıqlama ilə Rusiya dövlət başçısının mətbuat katibi Dmitri Peskov CNN-ə müsahibəsində çıxış edib. Birincisi, prezident Putin həmişə danışıqlar və diplomatiya tələb edib. Faktiki olaraq, o, Rusiya üçün təhlükəsizlik zəmanəti təşəbbüsünü irəli sürür. Ukrayna Rusiyanın təhlükəsizlik zəmanəti məsələsi üçün problemin yalnız bir hissəsidir. Əlbəttə ki, prezident Putin danışıqlar aparmağa hazırdır, deyə Kreml sözçüsü bildirib. Dmitri Peskov Rusiyanın Ukrayna ərazisinə mümkün təcavüzü ilə bağlı əsassız xəbərlərin gərginliyinin artdığını vurğulayıb. Bizi buna təhrik etməsələr Ukraynaya hücum etməyəcəyik. Müvafiq açıqlama ilə isə Rusiyanın Avropa İttifaqındakı daimi nümayəndəsi Vladimir Chijov Guardian nəşrinə müsahibəsində çıxış edib. Ukraynalılar Rusiyaya hücum etsələr bizim cavabımıza təəccüblənməyin deyə Chijov əlavə edib. Bu arada Ukrayna prezidenti Volodymyr Zelenski xalqa müraciət edib. O, ölkəni tərk etmiş dövlət qulluqçularını 24 saat ərzində geri qaytarmağa çağırıb. Bildirib ki, belə bir vəziyyətdə bizimlə Ukrayna xalqı ilə birgə olmağınız sizin birbaşa borcunuzdur. Volodymyr Zelenski həmçinin fevralın 16-sını Ukraynanın birlik günü elan edilməsilə bağlı sərəncam imzalayıb. Yeri gəlmişkən, Ukrayna ətrafında gərginliyin artması fonunda Amerika Birləşmiş Ştatları Dövlət Departamenti vətəndaşlarına Belarus, Moldova və Nestriana regionuna səfərlərdən çəkinməyə çağırıb. Avropa Komissiyası isə Ukraynadan mümkün miqrant axınına hazırlaşır. Biz istənilən vaxtda operativ dəstək üçün üz dövlətlərlə sıx əməkdaşlıq edirik, deyə qurumun rəsmi nümayəndəsi Dana Spinant bildirib. Kanada isə Ukraynaya 7,8 milyon dolar məbləğində silah və döyüş sursatı tədarük edəcək. Bu barədə baş nazir Justin Trudeau məlumat verib. Rəsmi Ottawa Kiyevə 392 milyon dollar məbləğində kredit də ayıracaq. Xavər Əliyeva, Rauf Məmmədov, ASTV Xəbər.